Qarabağda aparılan quruculuq işlərində iştirak etmək üçün Rusiya şirkətləri də maraqlıdır. Bunu Real televiziya ilə müsahibəsində Rusiya Federasiyası Ticarət və Sənaye Palatasının prezidenti Sergey Katerin bildirdi. Onun sözlərinə görə, iqtisadi maraqlara cavab verən şərait yaradılıbsa, bu digər ölkələrin olduğu kimi Rusiyanda marağındadır. Əgər görsələr ki, orada biznesi inkişaf etdirmək mümkündür, orada iş qurmaq, biznesin inkişafı, tikinti və ya başqa bir sahədə iqtisadi maraqları görsələr, əlbəttə ki, şirkətlər buna maraqlı olacaq. Nəzərə almaq lazımdır ki, hazırda orada iqtisadi cəhətdən yetərincə imkanlar var. İqtisadi imkanların olduğu yerlərdə isə həmişə bundan yararlanmaq istəyənlər var. Rusiya biznesi də burada istisna deyil. Orada iş almaq üçün müraciət edəcəklər. Здесь не исключение, тоже будет претендовать на то, чтобы там поучаствовать в работе. Rusiya Federasiyasının ticarət və sənaye palatasının prezidenti həmçinin Rusiya ilə Azərbaycan arasında münasibətlərə toxunaraq iki ölkənin tərəfdaş olduğunu qeyd etdi. Azərbaycan ticarət dövrüəsi digər həmkarları ilə qarşılıqlı münasibətlər nöqteyi-nəzərindən regionda önəmli yer tutur. Rusiyanınsa Azərbaycanla xüsusi münasibətləri var. Çünki o bizim tərəfdaşımızdır. Biz ona hər bir müstəvidə böyük maraq və hörmətlə yanaşırıq. Bu səbəbdən mənim fikrimcə Azərbaycan İttifaq ölkələr ailəsində layiqli yerini tutur.